Gençlerin düz yola, aydınlığa, karyeraya, yaxşı həyata gedən yolunu yaşlı nəsil onlara göstərməlidir. Mənim 85 yaşım var, mənə dövlət oradan versin, bu səhv baxışdır. Hətta Cəfər Mənsimli buradadır, onun bir dostunun əsəri də var. Məni mükafatla cəzalandırmayın. Mükafat cəzadır əslində. Biz, deməli, dedim ki, biz gənclərə söz deyək. Yaxşı, 85 il yaşamısan, insansan, insan olsan, bu torpağın olsan, gəncliyə nə yol göstərirsən? Bu aydınlığa gedən yola hansı işığı sala bilərsən? Bu niyyətlə biz bura toplaşmışıq. Hamınıza təşəkkür edirəm. Birinci, mən gənclərə müraciət edirəm. Biz bu dünyaya gəlmişik. Bizi yaradan yaradıcı qüvvə var. Niyə bizi yaradıb? Büyük canlılardan bizə ağıl verib, şuur veribdir. Heç bir canlıya verməyibdir. Səbəb nədir? Biz bunu bilməliyik, bilməli deyilik. Niyə biz bu dünyaya gəlmişik? Məqsədimiz nədir? Mən elə bilirəm, hər bir gənc niyə gəlibdir bu dünyaya? Məqsədi nədir? Onu aydın təsəvvür etməlidir. Gələcəyə getmək üçün 30 il bundan qabaq biz 90-cı illərdəki müstəqilliyimizi elan elədik. Sovet dövləti dağıldı, yeni quruluşlar, partiyalar yarandı. Fərz edin ki, mən ayam, Cəfər Mənsimli də bedir. Biz varlanaq birləşək, yoxsa birləşib varlanaq? Hansını seçərsiniz? Əgər varlanıb birləşsək, deyək ki, Cəfər 3-dür, mən 2-yəm, 2-nin kvadratı 4, 3-ün kvadratı 9, 9-dan 4, 13 olar. Amma birləşib varlansaq, bu 25 olar. Deməli, biz birləşib varlanmalıyıq. Yoxsa o da quruluş olubdur, bu zavodu mən deməli götürürüm bu dəlləkxananı, mənim olsun bu cür getməz. Biz gündəlik fəaliyyətdəyik, hərəkətdəyik. Mən bura gəlmişəm, cavanlarımız bura gəlibdir, yaşlı nəsil nümayəndələri buradadır, biz hərəkətdədir. Bizi bura gətirən nədir? Hərəkətə təkan verən, hərəkəti törədən iki faktor var. Biri qorxudur, biri də maraqdır. Belə baxsanız, bütün canlılarda da bu var. Bütün ot yeyənlərə baxsanız, hamısı anadan olandan 3-4 saat sonra qaçırlar. Amma insanın ayaq üstə durub yerməsi üçün 2 il var. Bunu düşünmək lazımdır. Niyə bu belədir? Niyə onlar qaçırlar? Çünki onlar gücsüzdür. Onları tez yeyərlər. Onlar özlərini qurtarmaq üçün, yaşamaq üçün qaçırlar. Və o ana südü, hamısı o enerji ondan ötürürdür ki, özlərini qoruya bilsinlər. Və niyə canavar şirdir hərəkət eləyir? Çünki o da qorxur, acından ölər. Yeməsə acından ölər, geçsin, parçalasın, yesin. Amma bu qorxunu orta məktəbdə, ali məktəbdə istifadə etməyi bizə qadağan edirlər. Olmaz. Niyə olmur? İndiyə qədər bu 1000 illik tarixdə kimi döyüb, müəllim öldürüb? Kimin qırçın qırıbdır? Çünki niyə belə eləyirlər? Onu eləyirlər ki, zəif oxusunlar, mükəmməl oxumasınlar. Bu haqda bizim padşahların, o dövrün padşahlarının da hekayələri var. Hətta padşahın biri zaten müəllimə deyir ki, mən gələcəm, o çubuqdan birində mənə vur. Oğlun çubuqdan vurubdu. Padşah deyir, niyə sən şahzədəni döydün? Dedi, dövlət kim idarə edəcək? O, vurdum ki, yaxşı idarə edəsin. Bizə deyirlər, yox, başın sığalla, qoy oxumasın. Qoy yatsın. Yəni, mən istəyərdim ki, deməli, ən azı müəllimi günahlandırmasınlar ki, sən tənbih elədin. Əvvəllər belə olubdur. Dərsi mənim dərsi sənin. Qoy biz uşaqları öyrədək. Mən güman eləyirəm ki, bu bizim cəmiyyətdə müzakirə olunur. Hədsiz dərəcədə vacib məqamlardır, şəxsi və ictimai maraq məsələsi.
çox vacib məsələdir. Misal üçün, Allahın şəxsi marağı yoxdur. Anadan olan uşaq şəxsi maraqla doğulur və ağlayır. Niyə ağlayır? Yemək istəyir. Şəxsi maraqdır. Və o uşaqlığını bu şəxsi maraqla təmin elə məktəbə gedir. Məktəbə gedəndə yavaş-yavaş onda ictimai maraq da yaranır. Ata mənim idim, ana müəllimdir, amma müəllim tək mənim deyil, hamımızındır. Ev mənim idim, amma sinif hamımızındır. Əgər uşağın birinin qələmi yox, səndə artıq qələm varsa verirsən. Nədir? Görüşürsən. Çox yaxşı olar ki, bizim analarımız da uşaqların sumkasına yemək qoyanda o balacaların almanı bölsün, qoysun. Ki, desin ki, ehtiyacı olsa dostuna da ver. Deməsin ki, özün ye, heç vermə. Özün ye, heç vermə, bizi yoldan çıxardır, azdırır. Hesab edirəm ki, uşaqlar məktəbə şəxsi maraqla daxil olur birinci sinifə. Amma millət gərək elə proqramları qursun ki, uşaq məktəbi qutaranda, 11-ci sinifi qutaranda ictimai maraqla qutarsın. Bax, bu təhsil üçün ən güclü nəticə ictimai maraqla. Yəni, o qutaranda, ali məktəbə gedəndə, oxuyanda, qaydanda hökmən dövlətini qabağa çıxarsın, elmdə çıxarsın, sənayədə çıxarsın, ticarətdə çıxarsın. Deməli, bizim proqramlar belə olmalıdır ki, uşaqlarımız orta məktəbə daxil olanda, birinci dəfə qapını açanda şəxsi maraqla daxil olmalıdır, axırıncı qapını çıxanda ictimai maraqla olmalıdır. Ən azı proqram da bu böyük olmalıdır. Kamilliyə gedən yol, elə aydınlığa gedən yol qədər vacibdir. Fərd üçün, yəni mənim üçün, mənim həm ictimai marağım var, həm də şəxsi marağım var. Bu ikisi toplanır, mənim maraqlarımın cəmidir. Birzadın məqaləsi, Birzad deyilən bir Amerikanlıdır. O, həm Bushla işləyib, həm Obama ilə işləyəmiş bir təhsil işçisidir. O deyir ki, uşaqların 80% müəllim deyəni başa düşür, 20% başa düşmür. Amma o 80% hər birisi talantlı insanlardır. Siz onları şah əsərə çevirin. Deyir ki, o 20 nəfərin özü də çox talantlı insanlardır. Amma onları siz şah əsərə çevirmək üçün bilməlisən. Bəlkə o fizikanı bilə bilmir, futbolu yaxşı bilir. Bəlkə fizikanı bilmir, musiqini yaxşı bilir. Bəlkə fizikanı bilmir, riyaziyyatı bilmir, şəkil çəkməni yaxşı bilir. Deməli, biz uşaqları öyrənməliyik. Biz də öyrənməliyik, məktəb də öyrənməlidir, direktor da öyrənməlidir. O talantlı insanlar Allahın bizə, hər bir insan Allahın bizə payıdır. Amma talantlı insanlar bizə tarixdə zaman-zaman lazım olur. Öz layiqli insanlarımıza qayğı ilə yanaşmalıyıq. Qayğı ilə. Və Azərbaycan bu günə gəldi, çıxdı. İndi Heydər Əliyev haqqında mən dedim. Heydər Əliyevin isə Azərbaycana gəlməsi messiya idi. Niyə? Messiya idi. Messiya 3 dənə xarakterli cəhəti var. Nicat verəndir, xilaskardır, qurtuluşçudur. Siz əgər lüğətlərə baxsanız, messiya da budur. Heydər Əliyev gəldi, nicat verən oldu, xilaskar oldu, qurtuluşçu oldu, özü də göydən gəldi, təyyarə ilə gəldi. Bunun özündə də bir hikmət var. Çünki messiyanı belə adətən deyirlər ki, Allah Teala bir millət yox olub getmək həddinə çatanda ona bir dənə messiya göndərir, o messiya o milləti qoruyur və saxlayır. Sui-qəsd nəzəriyyəsinin işi, gücü qadınlarla kişilər bərabərdir deyir. Gender program, qardaş. Allah yaradıbdır. Axı bunlar bir qadın, bir kişi çıxsın burada. Bunlar eyni deyil. Axı Allah bunları formacanda, məzmuncanda, məqsədlə də müxtəlif yaradır. Sən bunları niyə elə deyirsən?
Məhəmməd Peyğəmbərə deyirlər ki, qadına münasibət dedi, qadınlar Peyğəmbəri dünyaya gətirir, onlar yaradıcıdır. Allah da yaradıcıdır. Mən güman eləyirəm ki, ailə institutunu qadınlar yaradıb. Bunun altdan qırmızı xətt çəkirəm, ailə institutunu qadınlar yaradıbdır. Kişilər üçün ailə qurmaq, ailə bir o qədər də maraqlı deyildi. Amma qadın üçün çox, nəinki maraqlıydı, həm də vacib idi. Ailə. Kişi krişa ola bilər, pəncərə ola bilər, soyuqdan, küləkdən qoruya bilər. Amma evin içərisində o istiliyi, ab-havanı, o gözəlliyi, o rahatçılığı qadınlar yaradır. Qadınlar yaradır. Qadınların qədərini düz bilək. Sonra kişi kimi qadının da 8 saat işlə deyilən ki, uşağın niyə 3 alır? Bu cür olar. Mən güman edirəm, həmişə demişəm, indi də deyirəm. Biz ən azı, bax, bu gənclər ki, gələcəkdə deyirik ki, gələcək gənclərindir. Hakimiyyətdə olanda qadınlar maksimum yarım iş günü işləməlidirlər. Yarım iş günü işləyərlər, həm özləri cəmiyyət içində olar. Yarım gündə o tez gəlməlidir ki, uşağın tərbiyə eləsin, uşağın böyütsün. Onda daha qüdrətli Azərbaycan yaranar. Nəinki 8 saat işlədək, qadını, kişini, qapı bağlı uşaqlar da küçədə top fırlayacaqlar və sonra da nə bilim, nələr içəcəklər, nələr çəkəcəklər. Təhsillə bağlı, təhsil sferasına baxın. Birinci sinifin çantası o qədər ağırdır, bütün valideynlər gilə edir. Niyə bu birinci sinifin çantası belədir? Qoy uşaq yaşından uşağın məktəbdən zədəsi geçsin. Bu bizim fikir deyil. Sui-qəsd nəzəriyyəsinin fikridir. Müəllimi hörmətdən salırlar. Müəllim uşağın qulağından tutubdur, onu çəkirlər. Rüsvay edirlər. Falan bu, biz elə yer kürəsində təzə gəlməmişik, dünən gəlməmişik. Bizim Sabirin oxuduğu məktəb olubdur, Füzulinin oxuduğu məktəb olubdur, Nizami Gəncəvin oxudu. Biz bu tarixi keçmiş adamıq. Uşağı divara qoyub, o üzrə ayaq üstə durmaq nə vaxtdan cəd olubdur? Cəza olubdur. Niyə? Qoy savadsız böyüsünlər. Savadsız böyünəndə onlar deməliyim, varın dövlətinin əlindən almaq olar. Mən gənclər üçün ən maraqlı xüsusilə 20 yaşında pula münasibət. Bu, mən elə bilirəm ki, tarixi bir sualda, hər bir dövrdə bu olubdur. Aristotelin məşhur kəlamı var, onu çox adam bilir ki, pul əl kirkidir, onun dalınca düşməyin, amma onun nöqteyi nəzərdən də buraxmayın. Yəni, bununla nə deyirdi? Elə Aristotelin özü ilə ispat edəcəm. Aristotel Makedoniyada İskəndərin müəllimi olubdur. Makedoniyada İskəndər Tehrana kimi, İrana kimi gəldi, bilməm, Hindistana getdi, çıxdı, çıxmadı. Bütün deməli, dünyanın yarısını tutdu. Makedoniya İskəndərdən nə qalıb? Heç nə. Yəni, onun yaratdığı, tutduğu maddi dəyərləri zaman yedi. Zaman yedi. Amma mənəvi dəyərləri zaman yeyə bilmir. Makedoniya İskəndərin müəllimi Aristotel nə demişdi, bu saatı yaşayır. Elə onun dediyi vaxtda nə demişdi, bu gün də o cür yaşayır. Deməli, mənəvi dəyərlər maddi dəyərlərdən çox qüdrətlidir. Siz çalışın ki, mənəvi dəyərlər yaradasınız. Mənəvi dəyərlər yaratmaq nədir? Misal üçün, elmi iş mənəvi dəyərdir. Əgər saxta deyilsə. Məyər ağırlıq, ümumi cazibə qanunu burada da özünü ödəyir, ayda da özünü ödəyir, doğrudur, Marsda da doğrudur. Mənəvi dəyərlər özünü, ona görə mənim gənclərə nədir tövsiyəm? Elm yolu çox şöhrətli yoldur. İndi zaman ola bilər, elm qiymətdən düşər, düşməz. Amma elm dalınca getmək hədsiz dərəcədə vacibdir. Elm insanı xoşbəxt edir.
elmin verdiyi o məmnunluq məncə maddi dəyərlər verə bilməz. Elm nəyi bizə verir? Elm düzgün qərarlar qəbul etmək bizə verir. Biz hər birimiz gündə qərarlar qəbul edirik. 3, 5, 10. Amma tibbidən 100-dən çox adam Nobel mükafatı alıb, hələ təhsildən bir nəfər almayıb. Deməli, təhsil çox mürəkkəbdir. Tibbidə tək fərdi müalicə edirsən, təhsildə kütləyə təhsil verirsən. Tibbidə fərdi müalicə edəndə həkimlərlə məsləhətləşirsən, amma sinifdə gəlsən, həndəsədən dərs deyirsən, çıxıb gedirsən. Yəni, mühit tamamilə başqadır. Şərq şərqdir, qərb qərbdir. Neçə yüz illərdir, qarşı durma da var, dostlaşma da var. Amma ədət-ənənələr də çox böyük, hədsiz dərəcədə vacib şeydir. Bizim şərq ədət-ənənələrinə görə övladlarımız 20, 25, 30 yaşına çatanda biz çalışırıq ki, onlar ailə qursunlar. Quran qurur, qurmayan bir gec qurur. Bu şərq adətidir. Qərbdə isə belə deyil. Qərbdə uşaq 35-40 yaşına qədər ya qız, ya oğlan sərbəstdilər, ailə qurmaq haqqında fikirləşmirlər, dünyanı gəzirlər, turistik gəzintilər, restoranlar, ondan sonra burada iştirak edirlər, sonra ailə qururlar. İndi gəlin özümüz fikirləşək. Ailəni gənclər cavan yaşında qursa, dünyaya gələn övlad fiziki cəhətdən güclü olar, yoxsa 40-50 yaşında qursa, cavan yaşında. İstər istəməz cavan yaşında daha sağlam, qüdrətli uşaqlar əmələ gəlir. Dünya hara gedir? Dünya şərqə doğru, şərqə tərəf gedir. Şərqə tərəf gedir. Niyə şərqə tərəf gedir? Çünki mən elə biləm, burada əsas ailə məsələsindən doğur. Yəni, ədət-ənənədən doğur. Şərqdə güclü gənclik əmələ gəlir, güclü uşaqlar əmələ gəlir və bu uşaqlar bizi qabağa çıxardacaqdır. Bu günləri Vaşinqtona, New York'a uçan təyyarələr, mən elə biləm 20-30 ildən sonra Pekinə, Şanxaya uçacaqlar. Bu qədər. Sağ olunuz.